Assalamu alaikum. Hədis Uyun Əxbər Ər-Rıza, cild 1 səhifə 334. Hədisi nəql edən Əmir İbn Ubeyd Basridir. Əmir İbn Ubeyd Basri belə deyir: Bir gün İmam Sadiq əleyhissalamın yanına daxil oldum və bu ayəni oxuyub sustum. O kəslər ki, böyük günahlardan çəkinərlər. İmam dedi: Sənin nə vadən elədi ki, susasan? Cavab verdim: Böyük günahlar hansılardır, onları bilmək istəyirəm. Və İmam Sadiq əleyhissalam Quranda olan bütün böyük günahları bir-bir Əmir ibn Ubeyd Basriyə hamısını dedi. Və birinci ən böyük günah Allaha şirk qoşmaqdır. Və bu ayəni dedi: Allah şərik qoşana şübhəsiz ki, cənnəti haram eləyər. Onun düşəcəyi yer cəhənnəmdir. Zalimlərin heç bir köməkçisi yoxdur. Və bundan sonraki ən böyük günah Allahdan ümidini üzməkdir və bu ayə belədir: Allahın mərhəmətindən ümidinizi kəsməyin. Allahın mərhəmətindən yalnız kafirlər ümidini üzər. Növbəti ən böyük günah o kəslər ki, Allahın hiləsindən özlərin amanda bilərlər. Özlərin Allahın hiləsindən amanda bilənlər yalnız zərərdə olan kəslərdir. Ayədə olan məqsəd odur ki, yəni sən özün özündə bir hilə işlədirsən, Allaha xoş olmayan bir iş görürsən, amma deyirsən ki, nə olsun ki, burada nə var ki, Allah bunu bu cür baxar ya bu cür yanaşar. Amma özün özündə bilirsən ki, bu böyük günahdır. Yəni elə bilmə ki, o hilə ilə Allahı aldada bildin. Allah səndən də hiləgərdir, yəni ondan da xəbəri var. Məcazi mənada əlbəttə ki, Allahın hiləsi yoxdur. Növbəti böyük günah valideynlərə itaətsizlik. Kim ki valideyninə itaətsizlik edər, zalım və bədbaxt olar. İsa Peyğəmbərin diliyindən Quran ayəsi belədir: O həmsinin məni anama qarşı olduqca itaətkar elədi, zülümkar asi eləmədi. Növbəti ən böyük günah həmsinin günahsız bir insanı qətl etmək. Ayə də belədir: Hər şəxs mömin bir şəxsi qəsdən öldürərsə, onun cəzası əbədi olaraq cəhənnəmdir. Allah ona qəzəb və lənət edər. Onun üçün böyük əzab hazırlar. Növbəti ən böyük günah ismətli, yəni abırlı, qeyrətli xanımı, qadını zinada ittiham eləmək. Ayədə bu cürdür: Zinadan xəbəri olmayan namuslu, ismətli, möminə qadınları zinada ittiham edənlər dünyada və axirətdə lənətə düçar olarlar. Onları çox böyük bir əzab gözlər. Növbəti ən böyük günah yetim malı yemək. Ayə də belədir: Həqiqətən yetimlərin mallarını haqsızlıqla yiyənlərin yedikləri qarınlarında oda çevriləcək və onlar alovlu cəhənnəmə girəcəklər. Bundan sonraki ən böyük günahlardan biri döyüşdən qaçmaqdır. Ayə də belədir: Ey iman gətirənlər, kafirlərlə bir yerə toplaşdıqları vaxt rastlaşsanız, dönüb onlardan qaçmayın. Kim belə bir gündə düşmana arxa çevirib qaçsa, sözsüz ki, Allahın qəzəbinə uğramış olar. Onun məskəni cəhənnəmdir. Ora necə də pis bir yerdir. Növbəti ən böyük günah faiz yemək. Ayə belədir: Sələm, yəni faiz. Sələm yiyənlər qəbirlərindən ancaq şeytan toxunmuş kimi qalxarlar. Növbəti ən böyük günah cadu, sehirbazlıq. Bu haqda ayə belədir: Onlar ancaq özlərinə faydası olmayan, zərər verən şeyləri öyrənirdilər. Həqiqətən onlar belə şeyləri satın alanların axirətdə payı olmadığını yaxşı bilirdilər. Kaş ki, onlar özlərini nə qədər yaramaz bir şeyə satdıqlarını biləydilər. Növbəti ən böyük günah zinakarlıq. Ayə belədir: Onlar Allahla yanaşı başqa bir tanrıya ibadət eləməzlər. Allahın haram buyurduğu cana nahaq yerə qıymaz, zina etməzlər. Hər kəs ki bunu etsə, cəzasını çəkər. Növbəti ən böyük günah böhtan atmaqdır. Ayə də belədir: Allah ilə olan əhdlərini və andlarını ucuz bir qiymətə satan şəxslərə axirət nemətlərindən heç bir pay yoxdur. Allah qiyamət günündə onları dindirməz, onlara nəzər salmaz və onları pak etməz. Onları şiddətli bir əzab gözləyir. Yalan danışmaq. Ayə belədir: Əmanətə xəyanət edən şəxs qiyamət günü xəyanət etdiyi şeylə gələr. Sonra isə hər kəsə gördüyü işlərin əvəzi verilər və onlara haqsızlıq edilməz.
vacib zəkatı verməmək. Aya belədir, o gün yığdıqları qızıl, gümüş, cəhənnəm atəşində qızdırılıb alınlarına, böyürlərinə və kürəklərinə dağ basılacaq. Bu sizin özünüz üçün yığıb saxladığınız mallardır. Yığdığınız mal dövlətin əzabını dadın, deyəcəklər. Növbəti ən böyük günah yalancı şahidlik. O kəslər ki, yalan yerə şahidlik etməz, faydasız şeylərlə rastlaşdıqları zaman onlardan üz çevirib vüqarla yan keçərlər. Həm yalancı şahidlik, həm də şahidlik əsnasında nəyisə gizlətmək. İkisi də yalan sayılır. Ayə də belədir. Şahidliyi gizlətməyin. Onu gizlədən şəxsin qəlbi günahkardır. Allah etdiyiniz əməlləri biləndir. Şərabxorluq. Hədisdə deyilir ki, kim ki şərab içər, elə bil bütə səcdə etmiş kimi olar. Heç nədən namazı tərk eləmək və həmçinin obri vacibatlar. Peyğəmbər salavatullah, kim ki səbəbsiz yerə namazı tərk etsə, o kəs Allahla əlaqəsini kəsər. Və bu ayə Allahla əhd bağladıqdan sonra onu pozanlar, Allahın birləşdirilməsini əmr etdiyi şeyləri qıranlar, yeryüzündə fitnə fəsad törədənlər lənətə düçar olacaqlar. Onları pis yurd gözləyir. Bu ayələri eşidən Amr ibn Ubeyd ağlaya-ağlaya çölə çıxdı və dedi, kim ki sizlə mübahisə elədi, məhv oldu. Allah bizi böyük günahlardan çəkinənlərdən eləsin. Və sonda tövbə haqqında da bir hədis demək istəyirəm ki, izləyicilərin ürəyi rahat olsun. Hədis İmam Baqir əleyhissalamdandır. Bir gün İmam Baqir əleyhissalam boğazına işarə eləyərək dedi, nə vaxt ki nəfəs gəlib bura çatar, Allah bilməyən kəslərin tövbəsini qəbul eləyər. Bilən kəslərin isə eləməz, bilməyənləri eləyər, bilənləri eləməz. Vassalamun aleykum və rahmetullahi və bərəkatuhu.